Ölkə gündəmindən seçdiyimiz ən mühüm xəbərlərlə qarşınızdayıq. ARB xəbərin bugün olan əsas buraxılışı başladı. Studiyada Səlminə Ələkbərlidir. Axşamınız xeyir olsun. Prezident İlham Əliyev Amerika Birləşmiş Ştatları Dövlət Katibinin enerji ehtiyatları üzrə köməkçisi Jeffrey Piatı qəbul edib. Jeffrey Piat Bakıda enerji həftəsinin əhəmiyyətini qeyd edib. Avropanın enerji təhlükəsizliyinin təmin olunmasında Azərbaycanın liderlik rolunu yüksək qiymətləndirib. Prezident İlham Əliyev Jeffrey Piatın bu tədbirdə iştirakının önəminə toxunaraq Birləşmiş Ştatlar hökumətinin Azərbaycanın enerji sahəsində irəli sürdüyü təşəbbüsləri daim dəstəklədiyinə görə minnətdarlığını bildirib. Dövlət başçısı ölkəmizin uzun illər Amerika Birləşmiş Ştatları ilə enerji sahəsində fəal surətdə əməkdaşlıq həyata keçirdiyini və geniş miqyaslı birgə layihələri uğurla reallaşdırdığını qeyd edib. Görüşdə Azərbaycanın bölgənin enerji təhlükəsizliyinə verdiyi töhfə, ölkəmizdə bərpa olunan enerji sektorunun inkişafı istiqamətində sürətlə həyata keçirilən layihələr barədə fikir mübadiləsi aparılıb. Yunanistan-Bulqaristan interkonnektoru ilə Azərbaycan Bulqaristana da qaz nəql edəcək. Bulqaristan vasitəsilə digər ölkələrə də qazın nəqli imkanlarını nəzərdən keçiririk və tezliklə qonşu ölkələrə də Azərbaycan qazı nəql ediləcək. Prezident İlham Əliyev Bakı Enerji Həftəsi çərçivəsində 28-ci Beynəlxalq Xəzər Neft Qaz demək və 11-ci Xəzər Beynəlxalq Energetika və Yaşıl Enerji Kaspiyan Power sərgilərinin açılış mərasimindəki çıxışında belə deyib. Bildirib ki, Rumıniya artıq bu əməkdaşlıq formatının üzvüdür. Hər şey plana uyğun getsə və bütün interkonnektorlar vaxtında inşa edilsə, yəni bu ilin sonuna qədər bizim qazımız Macaristana və Serbiyaya nəql ediləcək. Bununla da bizim qaz ixracımızın coğrafiyası genişlənəcəkdir. Bizim planımız ondan ibarətdir ki, 2027-ci ilə qədər Avropa bazarına qaz təchizatımızı 2 dəfə artıraq. Bu olduqca real rəqəmdir. Bizim qaz təchizatımızın dinamikasına nəzər salsaq görərik ki, ötən il 8 milyard kubmetri idi, bu il 12 milyard kubmetri nəql edəcəyik. Bu bizim ümumi ixracımızın yarısıdır və 2027-ci il üçün biz bu rəqəmi 20 milyarda çatdıracağıq. Bunun üçün mənbələr artıq var. Onlardan biri bizim nəhəng şah dəniz yatağımızdır. Digər yataq Abşerondur. Prezident İlham Əliyev Avropa Siyasi Birliyi ikinci zirvə toplantısında iştirak etmək üçün hazırda Moldovada səfərdədir. Bir qədər əvvəl Kişinyovda Prezident İlham Əliyevin Moldovalı həmkarı Maya Sandu ilə görüşü olub, indi elə Kişinyova bağlanacaq. Bu ölkədə olan həmkarımız Çinarə görüşün təfərrüatları ilə bağlı ətraflı məlumat verəcək. Çinarə, axşamınız xeyir olsun. Hansı məsələlər müzakirə olundu, qərarlar var mı? Eşidək səni. Hər vaxtın xeyr olsun Səlminə, hər vaxtınız xeyr olsun dəyərli izləyicilərimiz. Kişinyovdan son məlumatları çatdırırıq. Bəli, Azərbaycan prezidenti Moldovanın dövlət başçısı ilə görüşdü və Moldova-Azərbaycan əlaqələrindən danışıldı. Əlbəttə ki, bu həm dostluq, həm də tərəfdaşlıq münasibətlərinə söykənir. Xüsusilə də Moldova prezidenti vurğuladı ki, Azərbaycanı müstəqillik günü münasibəti ilə də təbrik edir və Azərbaycan Moldova bir-birinin ərazi bütövlüyünü hər zaman tanıyıb. Bundan sonra da tanıyacaq dəfələrlə də bununla bağlı ifadə olub. Moldova dövlət başçısı bir məsələndə xüsusilə vurğuladı ki, sabah keçiriləcək 5 tərəfli görüş əhəmiyyətlidir və bu görüşün razılığa gəlinməsi ilə bağlı kifayət qədər sevinir qarşı tərəfdə. Nəzər almalıyıq ki, sabah xüsusilə də bu samit çərçivəsində Azərbaycan prezidenti, Ermənistanın baş naziri, Fransa prezidenti, eləcə də Avropa İttifaqı Şurasının prezidenti Charles Michel və Almaniya kansleri Olaf Scholz da bir araya gələcək və beşli masada maraqlı müzakirələrin olacağı gözlənilir. Əlbəttə ki, Azərbaycanın ərazi bütövlüyünü dəfələrlə tanıdığını etiraf edən Paşinyan bu dəfə verdiyi vədlərdən yayınacaq mı? Bununla bağlı suallar ortadadır. Avropa Siyasi Birliyinin samiti çərçivəsində keçiriləcək görüşdə məhz bu məsələyə dair də yəqin ki, bəzi müzakirələr masada olacaq və Fransa prezidenti Emmanuel Macronun bu qeyri-formal görüşdə iştirakı da maraq doğurur. Çünki biz bugünə qədər Fransanın nə qədər
qərəzli münasibət sərgilədiyini də müşahidə etmişik. Sabahki görüşün təfərrüatları haqqında sabah danışacağıq, amma az öncə vurğuladığın kimi xüsusilə də Moldova-Azərbaycan münasibətləri ilə bağlı bəzi məsələlər müzakirəyə çıxarıldı və əməkdaşlığımızın perspektivlərinə dair hansı məsələlər gündəmdə ola bilər, bununla bağlı tərəflər bir-biri ilə fikir mübadiləsi apardılar. Azərbaycan prezidenti həmçinin Moldovanın baş naziri ilə də görüşdü və eyni qaydada perspektivlər müzakirəyə çıxarıldı. Və əlbəttə ki, sabah da bir sıra liderlərdən Azərbaycanın dövlət başçısının bir araya gələcəyi gözlənilir. Avropa İttifaqı Şurasının prezidenti Charles Michelin dəvəti ilə Azərbaycanın dövlət başçısı bugün Moldovada işgüzar səfərdədir və dediyimiz kimi Avropanın enerji təhlükəsizliyinin təhdid altında olduğu bir vaxtda Azərbaycanın etibarlı tərəfdaş olaraq çıxış etməsi də elə bu görüşə dəvət almasının əsas səbəblərindən biridir. Rusiya-Ukrayna müharibəsi çərçivəsində Avropa bugün enerji təhlükəsizliyinin təhdid altında olduğunu dəfələrlə vurğulayıb, çünki illik qaza olan tələbatını ödəməkdə çətinlik çəkir. Hazırda Rusiyada sanksiyalar tətbiq olunub, Azərbaycan isə artıq müxtəlif interkonnektorlar vasitəsilə bu ötürməni həyata keçirir və təbii qazın ixracını hər il daha da artıracağına dair də Avropa İttifaqına bir vəd verir. Bu vədin üstündə duracağını da dəfələrlə vurğulayıb və sabah Avropa Siyasi Birliyinin samitində Azərbaycan enerji təhlükəsizliyinə bundan sonra necə töhfə verə bilər, bununla bağlı da öz fikirlərini səsləndirəcək və Avropa bu böhrandan necə xilas ola bilər, bununla bağlı danışıqlar gedəcək. Hələ ki, Kişinyovdan çatdırmaq istədiklərimiz bunlardan ibarət idi. Çinarə, çox sağ olun, təşəkkür edirik, sizə uğur arzuluyuruq, ətraflı məlumat verdiniz və hörmət tamaşaçılar bir daha xatırladaq ki, Moldovada olan həmkarımız Çinarə bizə Prezident İlham Əliyevin bu ölkəyə olan səfəri və sabah gözlənilən görüşlərlə bağlı ən son məlumatları çatdırdı. Və bir neçə günüdür Rəcəb Tayyip Ərdoğanın da elə Kişinyov samitində iştirakı ilə bağlı məsələlər müzakirə olunurdu və son məlumata görə Ərdoğan samitdə iştirak etməyəcək. Bu barədə Politico nəşri samitin hazırlanmasında iştirak edən 3 rəsmi şəxsə istinadən məlumat yayıb, bildirib ki, Ərdoğan yeni Nazirlər Kabinetinin tərkibini iyunun 2-sində elan etməlidir və andiçmə mərasimi isə növbəti günə planlaşdırılıb. Göyçayda güclü külək və qasırğa faciə ilə nəticələnib. İlkin məlumatlara əsasən rayonun Mırtı, Qarabaqqal kəndlərində külək nəticəsində yaralananlar olub, 2 nəfər isə bədbəxt hadisə nəticəsində həyatını itirib. Onlardan biri maşında olan zaman üzərinə ağac aşıb, digəri isə uçmuş evin altında qalıb. Əsr yağış başlayan kimi oradan ağaç qırıldı, düşdü maşın üstünə. Gördük, tufan başladı. İşıqlar, zadlar söndü. Mən Kamazda idim, bu gəldi, durdu qabağımızda, bir dənə 16 vardı. İndi baxıb görürük ki, kişi ölüb. Külək əsirdi, həddindən artıq biz külək əsirdi. İndirim çaxdı. Ola bilsin, ona qədər de, kişi ölüb. Elə Ağdamda da güclü külək fəsadlar törədib. Yağışla müşahidə olunan külək rayonunun Həsənxanlı kənd məktəbinin damını uçurub. Bir neçə kənddə elektrik naqillərini qırıb. Rayonun Qaradağlı kəndində kökündən qopan ağac Xəqani Məmmədova məxsus vaz 2106 markalı avtomobili yararsız hala düşüb. Sürücü xəsarət almadan xilas ola bilib. Qasırğa rayonunun Əfətli, Qaradağlı və Çəmənli kəndlərində də fəsadlar yaradıb. 3 kənd sakininin fərdi tərəfatına ziyan vurub, hazırda rayonun bəzi yaşayış məntəqələrində elektrik enerjisinin verilməsində fasilə yaranıb. Biləsuvarda baş verən selə görə isə bir neçə kəndin sakinləri təxliyə olunub. Amma təbii fəlakət təsərrüfatlara ziyan vurub. Son günlər ölkədə baş verən daşqınlarla bağlı Fövqəladə Hallar Nazirliyi əhaliyə müraciət edib. Yulğun meşəsində yulğun balı yığmaq üçün arılarımızı, arı təsərrüfatlarımızı götürmüşdük bu ərazilərə. Gördüyünüz kimi bu ərazilər deməli bizim arı ailələrimiz bu ərazidə idi. Bir qismin çıxara bildik, qalan hissəsin sel daşqınları yudu apardı. Otlaq sahəsidir, sonra taxıllardır, selin altında qalıb.
malqaranı təxliyə eləmişik, buradan çıxartmışıq. Amma inşallah ki, bu sel fəlakəti aradan götürüləndən sonra qaytaracaq yerinə. Sel hazırda artırdı, ancaq mənə ilə gəlir ki, düşür. Biləsuvar rayon icra hakimiyyəti sel təhlükəsi ilə bağlı rayondakı son vəziyyəti açıqlayıb. Selin yarada biləcəyi fəsadların qarşısına alınması və sakinlərin təhlükəsizliyi məqsədi ilə çay boyu yerləşən Amankənd kəndinin bir hissəsi, Yuxarı Ağalı və Muğan kəndlərinin əhalisi təhlükəsiz şəraitdə təxliyə olunub. Sakinlərin mal qarası və ətraf ərazidə heyvandarlıqla məşğul olan obalar ərazidən çıxarılıb. Məlumata görə, Amankənd kəndi üzrə 45 təsərrüfatda 260 nəfər, Yuxarı Ağalı kəndi üzrə 164 təsərrüfatda 953 nəfər, Muğan kəndi üzrə isə 82 təsərrüfatda 477 nəfərin təxliyəsi həyata keçirilib. Sel təhlükəsi olan kəndlər Yuxarı Ağalı kəndindən 40 ailə, Amankənd kəndindən 38 ailə, Muğanlı kəndindən isə 93 ailə təxliyə olunmuşdur. Sel təhlükəsi gözlənilmir, bununla da əlaqədar olaraq təxliyə olunmuş ailələr öz yaşayış yerlərinə qaytarılmışdır. Milli hidrometeorologiya xidmətindən verilən məlumata görə ölkə ərazisində qeyri-sabit hava davam edəcək. Yağıntının bir sıra ərazilərdə intensiv olacağı gözlənilir. Azərbaycanın qərb bölgəsinin ardından Biləsuvarda da sel təhlükəsinin yaşanması ilə bağlı Fövqəladə Hallar Nazirliyi əhaliyə müraciət edib. Fövqəladə Hallar Nazirliyi əhaliyə müraciət edərək müvafiq təhlükəsizlik qaydalarına riayət etməyə çağırır. Belə ki, yağıntıların olduğu sel və daşqın təhlükəsinin olduğu ərazilərdə vətəndaşları, yəni təhlükəli ərazilərdən kənar dayanmağa, sel və daşqın təhlükəsi ilə üzləşdikdə və dərhal yaxınlıqdakı hündür ərazilərdə çıxmaq tövsiyə olunur. Fövqəladə Hallar Nazirliyi küləkli havada yüngül konstruksiyalı və müvəqqəti tikililərin, həmçinin bina və reklam lövhələrinin altında dayanmamağı tövsiyə edir. Bununla yanaşı elektrik naqillərinin hündür ağacların altında dayanmaq da təhlükəlidir. Naxçıvanda da qeyri-sabit hava davam edir. Babək rayonunun Nehram qəsəbəsinə bugün güclü leysan və dolu yağıb. Yağışlı hava gün ərzində Naxçıvan şəhərində və digər rayonlarda da müşahidə olunub. Şəmkirə yağan güclü dolu isə bəzi fəsadlar törədib. Dolu əsasən rayonun Seyfəli, Yeni Həyət, Çinarlı qəsəbəsi və digər kəndlərinə düşüb. Nəticədə meyvə bağlarına, istixanalara və digər təsərrüfatlara zərər dəyib. Bəzi ərazilərdə elektrik enerjisinin verilməsində fasilə yaranıb. Qədəbəy və Daş Kəsən rayonlarına da dolu yağıb və axşam saatlarına qədər yağıntılı hava şəraiti davam edib. Davam edirik. İctimai nəqliyyatın problemi çox böyükdür. Metro stansiyaların sayı artırılmalıdır. Büdcədən işsizliyin aradan qaldırılması üçün ayrılan pullar mənasızdır. İşsizliyin aradan qaldırılması üçün sahibkarlıq inkişaf etdirilməlidir. Bəzi məmurlar tutduqları vəzifəyə ata-baba yurdu kimi yanaşırlar. Bu fikirlər Milli Məclisin bugün keçirilən iclasında səsləndirilib. İclasda 2022-ci ilin dövlət büdcəsinin icrası haqqında qanun layihəsi geniş müzakirə olundu. Büdcə ilə bağlı şəffaflığın yetərincə təmin olunmadığı göz önündədir deyən deputat Qüdrət Həsənquliyev büdcəyə nəzarət etmək üçün xüsusi nəzarət komitəsinin yaradılmalı olduğunu bildirdi. Milli Məclisdə daha çox konkret şəxslərə vəzifə verilməsi ilə məqsədi ilə yaradılmış bir çox komitələr birləşdirilməli, əvəzində büdcə və büdcəyə nəzarət komitəsi yaradılmalıdır. Milli Məclis həmin komitə vasitəsilə birbaşa peşəkar səviyyədə bu işlə məşğul olmalı, büdcəni icra etməyən vəzifəli şəxslərdən ciddi hesabatlar tələb olunmalı, onlar məsuliyyətə cəlb edilməli, şəffaflığın artırılması üçün qanunvericiliyə dəyişikliklər edilməsi məqsədi ilə ciddi təşviklər hazırlanmalıdır. Deputat həmçinin metroda sıxlıq probleminə də toxundu. Prezident 2011-ci ildə metronun inkişafına dair dövlət proqramı qəbul edib. 2011-ci ildən keçən müddət ərzində cəmi 2 yeni stansiya istifadəyə verilib. Halbuki metronun konseptual İnşaf sxeminə görə xətlərin sayının 5-ə, stansiyaların sayının isə 26-dan 70-ə çatdırılması nəzərdə tutulur. 12 il ərzində 2016-2021-ci illərdə cəmi 2 stansiya istifadəyə verməklə biz neçə ilə qarşıya qoyulan məqsədə çata bilərik. Parlamentdə 65 yaşına çatmış müəllimlərlə müqavilələrin artırılması qaydası ilə bağlı məsələ də müzakirə edildi. Amma bu təklifə millət vəkili Sabir Rüstəmxanlı etiraz etdi. Bir il, bir il artırmalar və subyektiv amillər çıxardır ortaya. Olmasa bu qanunları biz konkret yazaq.
65 yaşda qurtardı, ya 70 yaşda qurtardı. Bu hər il müəllimin ixtiyarı qalır bir idarə müdürünün ya təhsil regional təhsil idarəsinin öhdəsinə. O da subyektiv, öz qohumu, tanışı, qohumu, nə bilim, tanıdığını irəli çəkir. Bəzən əsl yaxşı müəllimlər qalır kənarda. Müəllimi alçaldan, o proseslərdən xilas eləmək lazımdır. Müəllim ya işləyir, ya işləmir. İdarələr qabağında sürünmür. Müəllimin hörmətini aşağı salmıyor. Parlamentarilər təhsillə bağlı digər problemləri də yenidən gündəmə gətirdilər. 3,3 milyon manat vəsait ayrılır ümumi təhsil peşə məsələlərində həyəcan düyməsi ilə bağlı xidmət xərclərinə. Bundan vacib olan xərclər var. Məktəblərdə yer məsələsi problemdir. 1000 yerlik məktəbdə 2500 şagird təhsil alır. Xeyli belə məktəblər var. Layihə tərtib olunub, qəbul olunub, yeni korpusun tikilməsi, amma 3 ildir, 4 ildir o məktəblərdə bu ləngidilir. Amma məktəbdə bu prosesin ləngilməsi ilə ölkədə müəyyən dərəcədə savadsızlığın inkişafına təsir göstərir. Millət vəkili Fazil Mustafa həmçinin bildirdi ki, dövlət büdcəsindən ayrılan milyonlarla vəsait işsizlik problemini həll etmir. Rahatlıqla sahibkarlar vəsait əldə edə bilməlidirlər ki, öz ayrı-ayrı sahələri inkişaf elətdirsinlər. Biz gördük ki, artıq istər suvarmadan tutmuş digər kənd təsərrüfatı sahələrinə qədər dövlətin investisiya qoyduğu, vəsait qoyduğu əksər müəssisələr bağlanmış vəziyyətə gəlir. Mütləq burada təşəbbüskarlığı qaldırmaq lazımdır. Bir də büdcədə yerli özünü idarənin heç bir payı yoxdur. 10 milyon ayrılır bələdiyyələrə, amma yerli özünü idarə etməni biz canlandırsaq, bu da dövlət büdcəsinə əlavə vəsaitin daxil olmasına, yükün azalmasına gətirib çıxara bilər. Problemlər qalır, amma bu problemlərin həlli istiqamətində hələ ki, konkret irəliləmə hiss olunmur. Deputat Razi Nurullayev isə iş adamlarına şərait yaratmayan məmurlardan danışdı. Tutduğu vəzifəyə özünün ata-baba obyekti kimi yanaşanlar var, hörmətli xanım sədir. Xüsusən ölkəyə sərmayə qoymaq istəyənlərin başı tumarlamaq əvəzində onların başına qapaz vuranlar var. Bəzən məni qınayırlar ki, niyə ölkədə azad biznes mühiti yoxdur deyirsən. Kağız üzərində hər şey yaxşıdır, amma bir iş adamı məmura gəlib çatanda onun cəhənnəm əzabları başlayır. Bugün vergi güzəştləri lazım deyil, ləğv olunsun hamısı. Vergi güzəştləri yox, əlverişli biznes mühiti yaratmaq lazımdır. Qeyd edək ki, Milli Məclisin yaz sessiyası başa çatdı. Səbinə Qurban, Həsən İltürk, ARB Xəbər. Dövlət müəssisələrində işləyən şəxslər 65 yaşını tamamladıqdan sonra onların əmək müqavilələrinə xitam verilir. Stajı, praktikası nəzərə alınmadan. Hətta bununla bağlı ötən gün Milli Məclisin plenar iclasında təklif olundu ki, dövlət müəssisələrində işləyənlərin yaş məhdudiyyəti 65-dən 70-ə qaldırılsın. Məlumdur ki, ağır fiziki əmək tələb edən sahələrdə yaş məhdudiyyətinin tətbiq olunması qəbul ediləndir. Amma elm, təhsil, səhiyyə kimi təcrübənin, biliyin ön planda olduğu spesifik sahələrdə yaş məhdudiyyətlərinin tətbiq edilməsi şərtdir mi? İndi 72 yaşım var, 45 il stajım var, işləmişəm, əmək veteranı kimi çıxmışam. 65 yaşdan sonra pensiyaya çıxmışsınız. Heç istəyərdiniz, yəni davam edəsiniz? Əlbəttə istəyərdim. İstəyərdim. İndi gör, neçə il eləyir 65-dən bura? Bir 7 il var da. Hə, 7 il mən elə gəl ki, işləmək olar. 65. İstəyərdiniz daha bir neçə il işləyəsiniz? Hə, İstəyərdim mən, işləmək istəyərdim. Sən neçə il işləyə bilərsiniz bundan sonra? 4-5 il işləyə bilərəm, rahat işləyə bilərəm. Fiziki imkanlarım var yaxşı. Müəllim ömür boyu 50 il, 60 il həmin dərsi keçir, həmin işi görür. Əgər sağlığı normaldır, imkan verirsə, onun təcrübəsi, biliyi, hər şeyi yerindədir. Vaxtı ilə dövlət müəssisəsində işləyib, 65 yaşında işindən ayrılmalı olan hazırda kifayət qədər belə insan var. Əslində, Azərbaycanda belə bir məhdudiyyət 2011-ci ilə qədər tətbiq olunmurdu. Daha sonra Əmək Məcəlləsində edilən dəyişiklikdən sonra dövlət büdcəsi hesabına maliyyələşən müəssisələrdə 65 yaş məhdudiyyəti tətbiq olunmağa başlanıldı. Əslində, dünyanın bir çox inkişaf etmiş ölkələrində də bu təcrübəni görmək mümkündür. Burada əsas məqsəd gənclərin əmək bazarına daxil olmasının və ölkə üzrə işsizliyin qarşısını almaqdır. Problem odur ki, bizdə qeyri-dövlət əmək bazarı yaxşı inkişaf eləməyibdir təhsil səhiyyə sahəsində. Əmək bazarının strukturuna baxmış olsaq, 1 milyon 700 min çalışanın 900 mindən artıq hissəsi dövlətdə çalışır. Yəni bizim dövlət sektoru çox böyük
bazar payına malikdir və buna görə də bu kadrların dövlət işlərindən kənarlaşdırılma, dövlət məsələlərində işinə xitam verilməsi özəl sektorda özünə iş tapması ilə bağlı müəyyən çətinliklər də yaradır. Millət vəkili Razi Nurullayev də deyir ki, vətəndaşlar bununla bağlı onlara dəfələrlə müraciət edərək narazılığını bildirirlər. Müxtəlif xərclərindən dolayı alacaqları pensiyanın ehtiyaclarını qarşılaya bilmədiyini deyirlər. İnsanın pula ehtiyacı olduğuna görə istəyir ki, bir neçə ildə daha artıq işləsin. Qanunla bu ola bilər ki, pensiya 65 yaşında pensiyaya çıxmaq istəyən, könüllü çıxmaq istəyən şəxslərə müəyyən deyək ki, bir il müddətinə bir dəfəlik vəsait ödəniləcək. Məsələn, deyək ki, onun aldığı bir illik əmək haqqı, yaxud iki illik əmək haqqı ona ödəniləcək. Dövlətin bu onlara yardımıdır. O yetsin evində artıq rahatlığına baxsın. Əmək pensiyasına çıxmaq istəyən insan doğru dürüst əmək pensiyası alarsa, onun nəyinə lazımdır ki, getsin işləsin. İqtisadçılar isə deyirlər ki, bu təklifin reallaşdırılması üçün ciddi araşdırma aparılmalı. Dünya təcrübəsi nəzərə alınmalıdır. Əks halda, iş yerlərində yaşlı kadra üstünlüyün çoxalması, bunun bütün sahələrdə tətbiq olunması keyfiyyətsiz əməyin istihlakına səbəb ola bilər. Amma bununla yanaşı, bu məsələ ilə bağlı addımların atılmasının müsbət tərəfləri də var. Təcrübəni qoruyub saxlayırıq. Yəni, bu vacib məsələdir. İllərlə toplanılmış bilik və təcrübələri qoruyub saxlayırıq. İki, insanların uzun müddətli dövrdə xüsusilə də elmi fəaliyyətlə məşğul olmasının qarşısını alan hər hansı bir məhdudiyyətlər tətbiq etmirik. Təhsil sahəsində yəni biz keyfiyyətli kadrların qorunub saxlanması üçün bir çərçivə formalaşdırırıq. Görünən odur ki, bu hələ sadəcə təklifdir. Amma fiziki gücün təsir etmədiyi sahələrdə işçinin yaşı deyil, vacib olan əsas işin keyfiyyətidir. Lamiyə Xəqani qızı, Vasif Miradəmoğlu, Südabə Sabir qızı, ARB Xəbər. Türkiyə parlamentinə yeni seçilən millət vəkilləri iyunun 2-sində and içəcək. Hakim Ədalət və İnkişaf Partiyası qanunverici orqanda 268 deputatla təmsil olunacaq. Milliyyətçi Hərəkət Partiyası 50, Yenidən Rifah Partiyası 5, Yaşıl Sol Partiyası 61, Türkiyə İşçi Partiyası 4, Cümhuriyyət Xalq Partiyası 169, İYİ Partiya 43 deputat yeri qazanıb. Hazır ki, Prezident Rəcəb Tayyib Ərdoğan iyunun 3-ündə Böyük Millət Məclisində and içib vəzifəsinin icrasına başlayacaq. Prezident and içdikdən sonra yeni hökumətin tərkibini elan edəcək və Nazirlər Kabinetinin iclasına keçirəcək. Rəcəb Tayyib Ərdoğanın yenidən ölkə başçısı seçilməsindən sonra qurulacaq yeni hökumətin tərkibi geniş müzakirə olunan məsələlərdəndir. Elə sıradakı süjetdə kimlərin vəzifədən gedəcəyi, kimlərin isə vəzifəyə təyin olunacağından bəhs olunur. Bir müddət əvvəl seçki kampaniyası zamanı Prezident Ərdoğan qalib gələcəyi təqdirdə yeni kabinetdə yer alacağı adlarla bağlı fikirlər səsləndirib. Onun sözlərinə görə, yeni Nazirlər Kabineti Türkiyə Cumhuriyyətinin 2-ci əsrinə layiq olacaq. O, böyük və güclü Türkiyəyə sadiq kadrlarla yola davam edəcəyini söyləyib. Cumhurbaşqanı və ya başqan kuracağı kabinədə bir çox özelliklər arar, aramalıdır. Bizim mevcut kabinemiz şu süreç içerisinde büyük bir sınav verdi. Ama yeni dönem belki biraz daha farklı olacaktır. Onun için tabii üzerinde inşallah çalışmalarımız var. Şu anda o çalışmaları yapıyorum. Ve güçlü bir kabineyle inşallah yeni dönemde mevcut eksiklerimizi de gidermek suretiyle inşallah Türkiye 100 yılını güçlendirerek yola devam etmeyi düşünüyorum. Hazırki kabinetdəki 17 nəfərdən 15-i parlament seçkilərində namizəd olaraq deputat seçilib. Qanunvericiliyə əsasən prezidentli respublika olan Türkiyədə həm idarə edici, həm də qanunverici hakimiyyətdə eyni vaxtda təmsil olunmaq qadağandır. Bu baxımdan yeni hökumətdə əksər nazirliklərə yeni simaların təyin olunması gözlənilir. Bununla belə parlamentə seçilmiş bəzi eks-nazirlərin də yenidən təyinat alaraq deputatlıqdan istifa verməsi ssenarisi gündəmdədir.
Türkiyə vitse-prezidenti vəzifəsinə kimin təyin olacağı əsas müzakirə mövzularından biridir. Siyasi şərhçilərin fikrincə, Fuad Oktay'ın deputatlıqdan istifa verməsi və yenidən vitse-prezident təyin olunması daha çox inandırıcıdır. Onun bu vəzifədə təcrübəli olması şanslarını artırır. Vitse-prezident vəzifəsinə namizəd olaraq qeyd edilən digər şəxs Müdafiə Naziri Hulusi Akardır. Lakin o, bu vəzifə üçün deputatlıqdan getməli olacaq. Həmçinin Akarın yenidən Milli Müdafiə Naziri təyin olunacağı bildirilir. Lakin digər namizədin Mehmet Şimşəyin vitse-prezident vəzifəsinə təyin olunma ehtimalı var. Məlumata görə Rəcəb Tayyip Erdoğanın seçkilərdən sonra yeni kabinetin adları arasında daha əvvəl Maliyyə Naziri və Baş Nazirin müavini vəzifələrində çalışan Mehmet Şimşəyin yer alacağı fikri qətidir. Onun Xəzinə və Maliyyə Naziri vəzifəsini daşıyacağı bildirilir. Türkiyə Milli Kəşfiyyat Təşkilatının sədri Hakan Fidan və prezidentin sözçüsü İbrahim Kalın da Şimşəyin kabinetə daxil edilməsinin nəzərdə tutulduğunu açıqlayıb. Bildirilir ki, Mehmet Şimşək yeni kabinetdə nazir olaraq vəzifəyə başlamasa, onun prezident yanında İqtisadi Siyasət Şurasında yer alacağı ehtimal olunur. Bəzi mənbələrdə Erdoğanla Şimşəyin görüşərək razılığa gəldiyi də bildirilir. Mədəniyyət və Turizm Naziri Mehmet Nuri Ersoy'un eyni vəzifə ilə yenidən kabinetdə qalacağı gözlənilir. Digər müzakirə mövzusu isə Daxili İşlər Naziri Süleyman Soylunun postunda qalıb qalmayacağıdır. Onun Daxili İşlər Naziri vəzifəsindən gedəcəyi təqdirdə AKP-də vəzifə tutacağı deyilir. Şərhçilər Prezident Erdoğanın Mövlud Çavuşoğlunu vəzifədən azad edəcəyi halda Xarici İşlər Naziri kimi adı tez hesablanan Milli Kəşfiyyat Təşkilatının rəhbəri Hakan Fidanın və ya Prezidentin Təhlükəsizlik və Xarici Siyasət rəhbəri İbrahim Kalının Türkiyənin Xarici Siyasət rəhbəri olacağını da bildirir. Rusiyada hərbi vəziyyətin tətbiqi ilə bağlı heç bir qərar qəbul edilməyib və belə müzakirələr aparılmır. Bunu Kremlin mətbuat katibi Dmitri Peskov bildirib. Çeçenistanın rəhbəri Ramzan Kadrovun ölkədə hərbi vəziyyətin tətbiqi ilə bağlı sözlərinə münasibət bildirən Kremlin rəsmisi bu məsələnin tamamilə ən yüksək federal orqanın səlahiyyətində olduğunu və hazırda heç bir qərarın qəbul edilmədiyini söyləyib. Peskov həmçinin Belqorod vilayətində mülki obyektlərin atəşə tutulması ilə bağlı vəziyyətin narahat edici adlandırıb. Orada vəziyyət kifayət qədər həyəcan vericidir və tədbirlər görülür. Eyni zamanda Kremlin rəsmisi Qərbin Ukraynanın Belqorod vilayətini atəşə tutması, həmçinin Moskva və Moskva vilayətinə pilotsuz uçuş aparatlarının hücumlarını pisləmədiyinə diqqət çəkib. Almaniya hökuməti bu ölkədə fəaliyyət göstərən 5 Rusiya baş konsulluğundan 4-ünü bağlamaq niyyətindədir. Rəsmi Berlin artıq Rusiyanın Almaniyadakı baş konsulluğunun ilin sonuna dək bağlanmasının zəruriliyi barədə Moskvanı məlumatlandırıb. Qərara əsasən Almaniyanın Kaliningrad, Novosibirsk və Yekaterinburgdakı konsulluqlara da bağlanacaq. Almaniya Xarici İşlər Nazirliyinin rəsmisi Christopher Burger Rusiyanın Berlindəki bir konsulluğuna və səfirliyinə işləməyə icazə verildiyini açıqlayıb. O, bu qərarın rəsmi Moskvanın Rusiyada fəaliyyət göstərən Almaniya müəssisələrinin əməkdaşlarının sayının 350 nəfərə qədər endirilməsini qərarına cavab olaraq qəbul edildiyini bildirib. Ayrıca xəbərə baxırsınız və biz davam edirik. Tikildiyi ərazinin infrastrukturuna xələl gətirən, planla uyğun olmayan ən əsası aidiyyəti qurumun icazəsi olmadan tikilən fərdi evlər və qeyri-yaşayış obyektləri. Bildiyimiz kimi bunların sayı kifayət qədərdir. Uzun illər əvvəl tikilənlər barəsində əksər hallarda addım atıla bilmir. Bəs belə qanunsuzluqların bundan sonra yaşanmaması üçün nələr edilir? Hər hansı bir vətəndaş torpaq sahəsini əldə eləyirsə, yəni bu torpaq sahəsi mülkiyyətdə də ola bilər, icarədə də ola bilər, bundan sonra müvafiq olaraq rayon icra hakimiyyətinə müraciət edilib, onlara müvafiq eskiz layihəni təqdim etməlidirlər. Əgər bu qeyri-yaşayış binasıdırsa, digər adiyyatlı strukturlardan da rəy almalıdırlar. Həmçinin Fövqəladə Hallar Nazirliyindən də ki, həmin yerlə bağlı hər hansı bir sürüşmə yerinin olmaması, orada tikilinin aparılabilinməməsinə dair müvafiq olaraq rəy alınmalıdır. İcazəsiz inşa olunduğu aşkar edilən tikilinin isə söküntüsü qaçılmaz olur. Amma bütün bunları göz ardı edib qaydalara əməl etməyənlər sayı kifayət qədərdir. İcazəsiz şəkildə inşa olunub yolun daralmasına və yaxud da ki piyada səkilərinin zəbt olunmasına səbəb olan qeyri-yaşayış obyektləri var. Eyni zamanda yenə elə icazəsiz şəkildə inşa olunub sonrakı mərhələdə bir sıra problemlərə yol
yol açan fərdi yaşayış evlərinə də rast gəlirik. Artıq bu cür tikillərin inşası ilə məşğul olan fiziki və ya hüquqi şəxslər onların tikintisinə başlamazdan əvvəl bir yox, bir neçə dəfə düşünməlidirlər. Çünki öz başına tikinti işlərinin aparılmasına görə cərimələr artırılır. Mütəxəssislər qərarı labüt hesab edirlər. Məqsəd burada insanları bu qanunsuzluğa getməyə çəkindirməkdir. Çünki həm Bakıda, həm regionlarda, şəhərlərdə, rayonlarda kifayət qədər qanunsuz tikintilər mövcuddur. Bunlar qabaqçı illərdə qanunun boşluğundan istifadə olunan hallardır və həm hallardan istifadə edilir vətəndaşlar. Hüquqi şəxslər də var burada, fiziki şəxslər də var ki, onlar həm ev tikintiləri var, digər obyektlər var ki, bir çoxları sənədsizdir. Əsasən də bu, şəxsi evlərdə böyük problem yaradır. İnsanlar hansısa bir iş görəndə, sənədləşmə tələb olunanda onlar çox çətin vəziyyətlər düşürlər. İnzibati Xətalar Məcəlləsinə təklif edilən yeni maddəyə əsasən icazəsiz tikinti obyektlərinin inşasına görə fiziki şəxslərə xəbərdarlıq edilir və ya onlar 300 manatdan 500, vəzifəli şəxslər 1500 manatdan 2500, hüquqi şəxslər 15000 manatdan 25000 manata dək məbləğdə cərim ediləcəklər. Nərgiz Elmanqızı, Emil Rızayev, ARB Xəbər. Davam edirik və ayrı xəbərə baxırsınız. Ümumi qoşun poligonunda en hərbi hissəsinin döyüş atışlı taktiki təlimi keçirilib. Təlim planına uyğun olaraq tapşırıqların icrası ilə bağlı bölmələrin fəaliyyətləri xəritə üzərində dəqiqləşdirilib. Komandirlər tərəfindən qəbul edilən qərarların məruzələri dinlənilib. Müdafiə Nazirliyi ilə məlumatına görə bölmələr müxtəlif üsullarla taktiki yer dəyişmələri yerinə yetirib, şərti düşmənə təxribat törədəcəyi ehtimal edilən ərazi istiqamətində irəli yerək atıcı silahlardan praktik atışlar icra ediblər. Döyüş atışlı taktiki təlimdə şərti düşmən hədəflərinin aşkarlanaraq zərərsizləşdirilməsi üzrə qarşıya qoyulan tapşırıqlar müvəffəqiyyətlə yerinə yetirilib. Təlimin keçirilməsində əsas diqqət bölmələrin döyüş qabiliyyətinin daha da yüksəldilməsi, o cümlədən şəxsiyyətin səhra və praktik vərdişlərinin inkişaf etdirilməsinə yönəldilib. Qəbələdə ağır yol qəzası olub. Şəhər ərazisində hərəkətdə olarkən 64 yaşlı Bakı sakini Rövşən Mustafayev Volkswagen markalı avtomobilə idarə etməni itirib. Yoldan çıxan nəqliyyat vasitəsi kənardakı ağaca çırpılıb. Sürücü hadisə yerində ölüb. Qızı 35 yaşlı İlahə Mustafayeva və nəvəsi 7 yaşlı Yusif Səfərov müxtəlif dərəcəli bədən xəsarətləri alıblar. Onlar rayon mərkəzi xəstəxanasına yerləşdiriliblər. Vəziyyətləri orta ağırdır. Cərrahiyyə şöbəsi nəzarətdədirlər. Göyçayda da xəsarətlə nəticələnən yol nəqliyyat hadisəsi qeyd alınıb. Şəhərin Nizami küçəsində Mercedes və Vaz 2107 markalı minik avtomobilləri toqquşub. Hadisə yerində 2 nəfər rayon sakinləri 34 yaşlı Nurlan Quliyev, 25 yaşlı İlham Əliyev yaralanıblar. Onlar rayon mərkəzi xəstəxanasına aparılıb. İrana narkokuryerlik edən növbəti şəxs ifşa olunub. Polisin digər əməliyyatları ilə Şəmkirdə və Neftçalada həyətində narkotik yetişdirən şəxslər də saxlanılıb. İrandan qaçaq malçılıq yolu ilə ölkəyə gətirilən 50 kilogram narkotik vasitəni satmaq istəyən şəxs iş başında tutulub. Abşeron sakini Namiq Məmmədov saxlanılan zaman avtomobilindən 28 kilogram heroin və 22 kilogram psixotrop maddə metamfetamin götürülüb. O, ifadəsində həmin narkotik vasitələri İran vətəndaşı şəxsiyyəti istintaqla araşdırılan Hadı adlı tanışının vasitəsilə Qaradağa gətirildiyini deyib. Gizlədilən yerdən götürüb paytaxtda müxtəlif ünvanlar çatdırmaqla pul qazanmaq niyyətində olub. Faktla bağlı cinayət işi başlanıb, Namiq Məmmədov barəsində həbs qəti imkan tədbiri seçilib, əməliyyat tədbirləri davam etdirilir.
Şəmkirdə isə narkotik yetişdirən şəxslər saxlanılıb, keçirilən əməliyyat zamanı əvvəlcə qanunsuz narkotik vasitə saxlamaqda şübhəli bilinən Xəyyam Eyvazov tutulub. Onun üzərindən marixuana tapılıb. Evinin həyətyanı sayəsində isə xüsusi qaydada qulluq etməklə əkdiyi narkotik xassəli çətənə bitkiləri aşkarlanıb. Üzərindən marixuana aşkarlanan İlqar Məmmədov da ifadəsində yaşadığı evdə çətənə kolları əkdiyini etiraf edib. İstifadəçisiyəm, 30 ildir istifadə edirəm. Onu da əkmişdim ki, 6 dənə özüm istifadə edirəm, heç kimə ağızlaşmayayım, heç kim bilməsin. Elə başımı salayam, sakitsinə həyatımı yaşayam, sür. Kür polis bölməsinin əməkdaşları isə daxil olan məlumat əsasında rayonun Düzqışlaq kənd sakini Mübariz Musayevin həyatyan sahəsinə baxış keçiriblər. Bu zaman həyətdən narkotik xassəli çətənə bitkiləri tapılıb. Bölmə əməkdaşları Qaracəmirli kəndində yabanı halda bitən çətənə kollarını isə yandıraraq məhv eləyiblər. Götürülən maddi sübutlar müvafiq ekspertizaya təqdim olunub. Faktlarla bağlı cinayət işi başlanılıb, araşdırmalar davam etdirilir. Neftçala sakininin həyətindən isə 1090 çətənə kolu, evindən isə 8 kilograma yaxın marixuana tapılıb. Saxlanılan rayonun Qaraqaşlı kənd sakini Əli Saleh Kərimov əvvəllər də məhkumluq həyatı yaşayıb. Onun həyətyanı sayəsində axtarış zamanı ağacların ətrafında, böyürtkən kollarının arasında xüsusi aqrotexniki qaydada qulluq edilərək yetişdirilən çətənə kolları aşkar edilib. Həmin bitkilər, eləcə də mənzildən götürülən 8 kilograma yaxın marixuana istintaqa təhvil verilib. Bəli, çox təəssüf ki, günümüzün acı reallığıdır narkotik vasitələr. Ölkədə xüsusi yerlər var ki, orada tütündən istifadə qadağandır. 4 il öncə qəbul edilən qərarla bağlı elə ilk gündən əməl edilmir deyilirdi. 31 may Ümumdünya Tütünlə Mübarizə Günü olduğundan qanunun hazırki icra vəziyyətini öyrənməyə çalışmışıq. Bayaqdan müşahidə edirik, siqaret çəkirsiniz. İctimai yerdir bura. İnsanların olduğu yer bəli. Bağışlayın. Söndürürəm. Olmaz mı ki, açıq, belə deyək də, insan az olan yerdə istifadə edirsiniz? Olar kimi deməsən. Bilirsinizmi, belə yerlərdə olmaz? Neyiniyim? Harada çəkim? Biraz kənar yerdə, insan az olduğu. İctimai yerlərdə tütündən istifadə edənlərə münasibət də bir mənalı deyil. Həm ciblərini ziyandır, həm ictimaiyyətdə çəkmək düzdür. Yəni ki, tüstüsündən də hər kəs zəhərlənə bilər. Bir yerdə dayanıb, bir üçüncü zatda çəkmək daha yaxşı olarsam, yandırıb ağzında gedməkdənsə. Maşından tüstüsü bəs eləyir də insana belə keçəkələ də əlavə duracaq. Uşaqlar, qadınlar olan yerdə vapir lazım görür. Avtobusda da rastlaşıram, keçilərdə də rastlaşıram. Elə bilirəm ki, ətrafdakıların hamısına zərərdir. Görürsən ki, çəkə-çəkə keçidi keçir. Fikirləşmir ki, arxadan yaxud qarşıdan gələn var. Hətta görürsən ki, qucağında uşaq aparır, bir tərəfindən də siqaret çəkir. Daha başa düşmür ki, qucağında apardığı uşağa o nə qədər mənfi təsir eləyir. Narazılıqların yaranmaması üçün tütündən istifadəyə qoyulan qadağaya nəzarət ciddi həyata keçirilməlidir. Hətta məsələyə yenidən baxılmalıdır deyənlər var. Biz Milli Məclisdə çox gözəl qanun bununla bağlı qəbul eləmişik. Amma çox təəssüf ki, ictimai yerlərdə tütün məhsullarının çəkilməsinin məhdudlaşdırılması, məktəbə yaxın ərazilərdə bu məhsulların satışının qadağan edilməsi, reklamla bağlı, məhdudiyyətlərlə bağlı, ümumiyyətlə bu qanunun icrası ilə bağlı heç bir ciddi addım yoxdur. Mən çox istəyərdim ki, bu barədə danışılsın, 2022-ci ildə nə işlər görülüb. Və çox xahiş edirəm, bu mövzu diqqətli olsun, bu bizim qeynə fondumuzdur, balalarımızın gələcəyidir. İnzibati Xətalar Məcəlləsinə görə qadağan edilmiş yerlərdə siqaret çəkən şəxslərə görə 30 manat məbləğində cərimə nəzərdə tutulub. Eyni zamanda müəssisə, idarə və təşkilatlarda siqaret çəkmək üçün xüsusi yerlərin ayrılmamasına və görünən yerlərdə siqaret çəkmək qadağandır xəbərdarlıq yazısının və ya işarəsinin olmamasına görə vəzifəli şəxslər 400 manat məbləğində, hüquqi şəxslər 1000 manat məbləğində cərimə edilir. Onu da deyək ki, Dünya Səhiyyə Təşkilatının təşəbbüsü ilə hər il mayın 31-i Ümumdünya Tütünlə Mübarizə Günü kimi qeyd olunur. Təşkilatın məlumatına görə dünyada hər il təxminən 8 milyon insan tütün epidemiyası səbəbindən həyatını itirir. Onlardan 800 mindən çoxu passiv siqaret istifadəçiləridir. Ən pisi də odur ki, siqaret çəkənlərin yarısı həyatını 70 yaşına çatmadan itirir. Zeynəb Nadirova, Şamo İsmayılov, ARB Xəbər.
Davam edirik. Bu il son zəng iyunun 14-də keçiriləcək. Elm və Təhsil Nazirliyinin məlumatına görə bununla bağlı hər il olduğu kimi Nazirliyin müvafiq tapşırıqları olacaq. Həmçinin bildirilib ki, 2022 və 2023-cü tədris ilində ümum təhsilin tam orta təhsil səviyyəsini Elm və Təhsil Nazirliyinin strukturuna daxil olan ümumi təhsil müəssisələrində 100.084, digər qurumların tabeliyində olan ümum təhsil müəssisələrində 1.104, özəl ümum təhsil müəssisələrində 727 nəfər məzun olacaq. Milli lider Heydər Əliyev hakimiyyətdə olduğu müddətdə fiziki imkanları məhdud şəxslər daim diqqət mərkəzində saxlanılıb. Bunu Əmək və Əhalinin Sosial Müdafiəsi Naziri Sahil Babayev Ulu Öndər Heydər Əliyevin 100 illik yubileyinə həsr olunan tədbirdə çıxışı zamanı deyib. Bildirib ki, bugün də həmin kateqoriyadan olan şəxslərin sosial rifahının yaxşılaşdırılması üçün dövlət hər cür dəstək göstərir. Tədbirdə eyni zamanda millət vəkilləri, mədəniyyət və incəsənət xadimləri də iştirak ediblər. Qonaqlar əvvəlcə Ulu Öndərin hakimiyyətdə olduğu müddət ərzində çəkilən foto sərgi ilə və müxtəlif kompozisiyalarla tanış olub, daha sonra tanınmış incəsənət nümayəndələrinin ifalarını dinləyiblər. Mən həmişə fəxr etmişəm. Bu gün də fəxr edirəm. Mən Azərbaycanlıyam. Kontax Azərbaycanda ilk dəfə Şeşqoşa kampaniyası çərçivəsində elektromobil hədiyyə edəcək. Sevindirir missiyası ilə hər ailəyə sevinç gətirməyi hədəfləyən Kontakt Mağazalar Şəbəkəsi çoxdandır gözlənilən Şeşqoşa kampaniyası və Azərbaycanda ilk dəfə elektromobil uduşu ilə geri qayıdır. Sabahdan etibarən istənilən Kontakt Mağazasına yaxınlaşın, nağd 3 dəfəyə ödə və ya kredit şərti ilə hər hansı məhsul alın. Elə mağazadaca Şeşqoşa stendində bəxtinizi sınayıb, şeş ataraq aldığınız məhsulun dəyərini 100%-ə qədər geri alın. Ən əsası isə Şeşqoşa ataraq sıfır yanacaqla çalışan çevrə dostu Volkswagen ID.4 elektromobilini pulsuz aparın. O da ki, kontaktın sevindirdiyi 10 minlərlə insandan biri olmaq üçün vaxt itirmədən sizə ən yaxın kontakt mağazasına tələsin. Bəzən fələyin üzümüzə gülməsi üçün ziyar atmaq kifayətdir. Azərbaycanda ilk dəfə elektromobil uduşunu qazanmaq şansı öz əlinizdədir. Hörmətli tamaşaçılar, bu sonuncu süjetimiz idi və ARB Xəbər efirdə işini yekunlaşdırır. Sabahda eyni vaxtda görüşəcəyik. Diqqətinizə görə minnətdaram.